İzlədiyiniz bu reportajda Şamaxının qədim və məşhur Sartorpaq məhəlləsindən bəhs edəcəyik. Videoda gördüyünüz bu hissə Sartorpağın tam olaraq görüntüsüdür. Hazırladığımız videoları davamlı olaraq izləmək üçün YouTube kanalımıza abunə olun. Əlavə olaraq Facebook və Instagram səhifələrimizi izləməyi tövsiyə edirik. Tarixə nəzər salsaq, Şamaxının 40-dan artıq məhəlləsi olub. Bu məhəllələr təbəqələrə bölünüb. Varlılar, kasıblar və kübar təbəqə. Kübar təbəqə insanların yaşadığı məhəllələrə misal olaraq İmamlı, Yuxarı Qala və Sartorpaq məhəlləsini misal göstərmək olar. Sartorpaq məhəlləsi Şamaxın ən böyük məhəllələrindən biridir. Bu məhəllədə ziyalılar və ədiblər yaşayır. Torpağı sadənli qumsal torpaq olduğundan məhəllənin adı da Sartorpaq olaraq qalıb. Hazırda məhəllələrin adları rəsmən dəyişdirilsə də, ancaq 20-si hələ də köhnə adı ilə adlandırılır. Bu məhəllədə doğulan məşhur simalardan Məhəmməd Hadi, Abbas Səhər, Zivər bəy Əhməd bəyov və s. misal çəkmək olar. Türk səyyahı Evliya Çələbi, Alman səyyahı Samuel Gmelin qeydlərində Sartorpaq məhəlləsinin adına rast gəlmək mümkündür. Sartorpaq məhəlləsinin adı ilə bağlı şikəstə də mövcuddur. Hal-hazırda dinlədiyiniz şikəstə Sartorpaq şikəstəsidir. Bir çox şirvanlıların ifasında bu şikəstə ifa olunub. Ən mahir ifaçısı isə Rasim Ələskərovdur. Bizdən bu qədər. Siz isə musiqi fonda Sartorpağın digər görüntülərini izləyin.